Ayrı TV'nin söhbət var verilişinin növbəti qonağı ifaçı Mətanət Əsədova olub. Müğənni yaxın zamanda ailə həyatı quracağını açıqlayıb. 6-7 aydır həyatımda biri var. Onun haqqında danışmağımı istəmir. Toya hazırlaşıram. Toyumda da Əlkiram Bayramov oxusun. Yaşımız bir-birimizə uyğundur. Azərbaycandan kənardadır. Mənə dəyər verir. Bu zamana qədər tək qalmağımın səbəbi istədiyim insanın qarşıma çıxması idi.